сейчас проходим мимо архитектурного корпуса. Но это уже клуба. Это Киевский национальный университет будильництва и архитектуры. Это архитектурный корпус. И чем этот корпус будет отличаться от всех корпусов? Потому что это один из экспериментальных таких сооружений, где строили стеклянные крыши для того, чтобы аудитории освещались не с оконных проемов, а с потолочных проемов. И поскольку это был один из первых экспериментов, то на вид красиво, а на деле не очень практично, потому что крыша текут во время учебы, ты сидишь под крышей. Но следующие корпуса в Киеве, которые строили уже в других учебных заведениях, с такими же стеклянными треугольниками, если вы заметите, вот по крыше, видите, треугольники стеклянные. Сейчас я вам покажу. А, кстати, их образцы вот здесь вот прямо на входе, видите, вот эта вот балка, она имеет эти образцы, что можно было глянуть. Как они выглядят? Такие вот треугольники стеклянные в аудитории. Такие, как, знаете, такой термин в архитектуре бойницы. Это такие узкие проемы на фасаде, которые всегда бой производили. Подобного рода такие бойницы в каждой аудитории, через них как бы проходят все такие узкие окна. Сможем даже аудиторию показать. Сейчас здесь ремонт. Если видите, да, в потолках есть такие приемы. Жалюзи, видите, они могут закрывать свет, а могут их вот так вот открывать, чтобы свет подходил. Это они еще полуприкрытые, видите? Они вообще полностью открывают, а они полностью светят. Вдоль всего фасада у нас есть. В Украине сколько университетов архитектурных? Вообще 5. Это получается в Киеве, в Одессе, в Днепре, в Харькове и во Львове. Именно университетов 4, потому что в Харькове больше просто как факультет, а именно архитектурные университеты 4. Вот Днепро, Одесса, Львив, так и
это какая-то известная фирма. Расскажите. Впадины. Как сказать? Горы. И вот видите, сейчас будем гулять. Будем как на... Окей, я Азербайджан. Давай я Азербайджан затанчим. Давай я подниму. Это Соломинский парк. Киев'in Соломинск районунда yerleşir. Park tepeli dağlı bir parktır. Meşe tipi bir parktır. Kiev özü yaşıl şehir olmağına bakmayarak bu parkta daha yaşıllıqdır ve daha çok meşe ve gördüğünüz gibi tepeli, yani enişli yoxuşlu bir parktır. Park, parka yakın olan metro Bagdad metrosudur. Kiev'den yolu vaxtlarında yerleşir. Bir çox universitetlerində yerleşir. En yaxın universitet Kiev Telekomunikasiya Universiteti, Kiev Arxitektur Universiteti, Kiev NVD Universiteti, universitetler. Bu universitetler yerleşir. Parkta, parkın içinde restoran da var. İki restoran var. Kulak var. Ve parkın içinde hava biraz diğer tariflerden daha soğuk. Restoranlardan biri burada yerleşir. Akşam canlı restoranda. Parkın havası çok temizdir. Parkta aynı zamanda asfalt yolu var. Hem de bu tepeli arazilerle adi yolla da kesmek olur. Restoranın girişi. Hal-hazırda ad gün keçir restoranda. Kiev'de çok böyle maraqlı bir adet var. Quşlar için böyle evler hazırlayırlar. Bu evde hazırlanıp görürsünüz quşun ayakları. Ve quşlar için bura yem döküyor uşaqlar. Ve kuşlar bunu yiyir. Bu en çok kış aylarında, payız aylarında mektepler hazırlayır. Bu ağaçtan hazırlanır ama olur ki butulkadan da hazırlayırlar, süt kaplarından hazırlayırlar. Böyle bir tradisyon. Bu kuşlar kışta qar yağanda donmasınlar ve yem tapsınlar. Esasen donmamaklarına göre yok, daha çok yem tapsınlar rahat. Parkta parkın bu hissesinde hayvanların gezmesi mümkündür. Bazı yerlerinde ama katapan. Ve parkın bazı hisselerinde bazı ağaçlar ekilir. Yani her yerde nece geldi ağaçlar ekilmiyor.
bəzi hissəsi var ki, o hissədə biroz ağacları əkili, bəzi hissəsində çinar ağacları. Biz hal-hazırda çinar ağacı olan yerdən keçirik. Bu, adi çinar deyil də, qovaq çinardır. Azərbaycanında deyəsən adı, həmən çinarın gəlməsi göstərir. Bak, qabaqda da var. Ağ olur gövdəsi və yarpaqları da. Bu zonada əsasən bu çinar ağacı olan zonadır. Parkın yanında navastroykalar var. Bu navastroykaların adı Zümrüd navastroykalarıdır, İzumrudunun. Bu navastroykalar 2012-11 illərdə bitib tikintisi. Hal-hazırda satışda evləri yoxdur. İnsanlar satıb, yəni şirkət tərəfindən satışda evlər yoxdur, bitib. Rayon olaraq çox yaxşı rayondur və bu rayon daha çox sakit rayondur. Və gördüyünüz gibi çinar ağacı. Əslən, bu çinar ağacı biroz ağacına oxşuyur biraz, amma biroz ağacı deyil. Parkın bir zonası var ki, orada biroz ağacları bitirib, var palıd olan ərazi, var şam olan ərazi, var yolkalar olan ərazi. Parkda hal-hazırda remont gedir bəzi hissələrində. Bildiyiniz ki, iki evin meri məşhur Dünya Kliçko qardaşlarının biridir və Kliçko şəhəri remont təmir edir. Eyni zamanda da bu parkın bir hissəsində təmir ediblər. Bir hissəsi isə təmir hələ də davam edir. Hal-hazırda parkın ən çox gəzilən hissəsinə gəlib çatırıq. Daha çox heyvanlarla gəzinti və yaxud da heyvanları öyrədirlər. Burada it yarışları keçirilir. Həm gözəllik, həm gəziş olaraq, həm digər itlər üçün yarışlar keçirilir. Hal-hazırda konsert var parkda deyəsən. İndi biz konsertə doğru gedirik. Mən dostumla gəzirəm. Dostum bir də Azərbaycanlara salam verirsin.
Эдик, привет передавай нашим подписчикам. Эдик бізді архитектурды, әні заманда интерьер дизайнерды, әні заманда да декораторды. Şahtörlerin günüdür. Böyle birazdan kahvede bir şey değil. Burada gözümüzde dağlık arazide. Burada insanlar otururlar, istirahat edirler. Gördüğünüz gibi Kiev'de en birinci görsel sarı ağaçlar. Onlar kaştan ağacıdır, şabalda ağacıdır. Kiev'in şehrinin simboludur kaştan ağacı. Kaştan ağacı birinci sarılır. Ona göre de parkta görürsünüz, park bütün yaşıllıktır. Ama sarı ağaçlar hamısı onlar şabalı ağaçlarıdır. Gelecek videolarımızda ben bu hakkında size məlumat vereceğim. Şabalda ağacı var edə. Azerbaycan'da da bulvar arazisinde bitirir. Şəkidə bitir, bəzi zonalarında bitir. Amma bu şabalıd yiyiləsi şabalıd deyil, yəni bu şabalıd yiyilmir. Sadəcə dekorativ şabalıddır. Eyni zamanda dərman olaraq istifadə olunur. Varikoz xəstələri, qan damar xəstələri üçün istifadə olunur. Burada bugün küçə yeməkləri də sunulur. Bəzi restoranlar öz mini stendləriyle burada iştirak edirlər. İstəyənlər kebab və yaxud da digər yeməklər ala bilir. Eyni zamanda da gördüyünüz kimi skorup olmuş həkimlər burada gözləyirlər. Gördüyünüz kimi skorup olmuş maşınları, sonra Fövqəladə Hallar Nazirliyi, Kiyev icra həkimiyyəti maşınları gözləyir burada. Я вижу тебя.